Bu mesaj qaynar xəttimizə daxil olan şikayətdəndir. Adının gizli qalmasını istəyən valideyn deyir ki, övladları 124 nömrəli tam orta məktəbdə oxuyur. Təhsil müəssisələrinin açıldığı bir gün olsa da, artıq məktəbdə pul yığılmağa başlanılıb. 2 həftə olar ki, istəyirlər də bu təmir pulusu, müəllimənin ehtiyac pulusu indidən pul yığılır. Özümüz də ki, fəhli adamıq. 2 dənə uşaq göndərilmişdir. Mən hərəsindən falan qədər pul istəsələr, mən bu uşaqları necə dolandırım, bu uşaqların ehtiyacını necə çatdırım. Nə qədər təqribi sizdən pul istənilib? Bizdən bir uşaq oxuyur üçüncü sinifə, gedirsək ondan 25 manat istəmişlər. Bundan da elə 15 manat azanda bundan istəyirlər, 5-ci sinifə. Səsləndirilən fikirlərin ardınca yollandıq 124 nömrəli məktəbə. Digər valideynlərin də münasibətini öyrəndik. Cavablar müxtəlif oldu. Deyə bilmərəm onu, hələ ki, belə bir şey var, yoxsa yoxdur. İndən belə bilərik də, indi hələ xəbərim yoxdur. Yox, xeyr, elə bir şeylər yox. Hələ ki, istəməyib, heç bir şey. Bəli, mən öz cibimdən, öz sinifimizi bəzətmişəm. Bu illəri uşağım birinci sinifə gəlir. Onunla da razıyam, məmnunam, çünki nəyə görə? Mən müəlliməyə deyə bilmərəm ki, müəllimə gəl sinifi bəziyək. Təhsil ocağının mövqeyinə gəlincə isə bildirildi ki, valideynin iddiası doğru deyil. Bizim məktəbimizdə bugünə qədər belə bir problem olmayıbdır. Bu ilk problemdə həqiqətən bugün baş verən problemlə bağlı olaraq heç birimizin heç nə xəbəri yoxdur. Mən dərhal müəllimlərlə araşdırma apardım, belə bir hadisənin olmadığını dedilər. Biz valideynin şikayəti əsasında bir yola çıxdıq və məsələni obyektiv şəkildə işıqlandırdıq. İşıqlandırdıq ki, xəbərin olsun. Rövşən Tahir, Tural Məmmədov.